Salam əziz tamaşaçılar, hoş gördük sizləri. Hər gün olduğu kimi bu günləri də 2 iyul canlı olaraq sizlərin görüşünə gəlmişik həkim işi olaraq və maraqlı mövzularımız var. Bugün həm də 2 iyul Azərbaycan polis işçilərinin peşə bayramıdır. Bax, bu münasibətlə ürəkdən olaraq bütün polis işçilərimizi təbrik edirəm. Onlara can sağlığı və ilk öncə onlara təşəkkür etmək istəyirəm. Bu çətin günlərdə də onlar bir daha sübut etdilər ki, onlar öz vəzifələrini çox fəxrlə, çox qürurla, çox ləyaqətlə icra edirlər. Hər dəfə postlardan keçdikdə onların insanlarla bu istidə, maskada, amma təmkinlə danışmaqları, işlərini necə sevə-sevə icra etdiklərini göstərdi. Bax, buna görə mən onlara təşəkkür edirəm. Azərbaycan polisinin xidmətləri nəticəsində, dövlətimizin xidməti nəticəsində bugün Azərbaycan dünyanın ən təhlükəsiz ölkələri sırasındadır və bunu biz xaricə səfər etdikdə daha çox anlayırıq. Buna görə onlara təşəkkür edirəm, minnətdarlıq edirəm və istəyirəm ki, onların ailələri, yaxınları, hər kəsin sağlığı, can sağlığı yerində olsun, işlərində də uğurlar arzu edirəm. Hörmətli tamaşaçılar, bu çətin günlər davam etməkdədir. Çox təəssüflə deyirəm və burada bizim də məsuliyyətli olmağımız, insan olaraq, mən də daxil olaraq hər kəs öz işini məsuliyyətlə idarə etməlidir. Hər kəsdən biz tələb etməliyik maska, sosial məsafə, əllərin tez-tez yuyulmağı və mütləq olaraq yaxınlarımızın qədrini bilməliyik, onların qayğısına qalmalıyıq. Ona görə özümüzdə narahatçılıq varsa mütləq həkimə müraciət etməliyik. Bax, bu əsas vacib məqamdır. Əgər hər hansı bir narahatçılığınız varsa, 3 gün, 4 gün həkim nəzarətsiz evdə müalicə olunmaq olmaz. Mütləq olaraq həkimə müraciət edin və ilkin olaraq aparılan tədbirlər sizin sağlamlığınız üçündür. Mən sizə dünənə olan statistik məlumatları nəzərinizə çatdırmaq istərdim. Azərbaycan Respublikasında ərazisində COVID-19-la bağlı dünən 1 iyul 2020-ci il tarixində olan vəziyyəti yoluxanların sayı 588, sağlanların sayı 346, ölüm sayı 7. Ümumi yoluxanların sayı 18.112, ümumi sağalanların sayı 10.061, ümumi ölüm sayı 220 olmuşdur. Çox təəssüf olaraq ki, yenə də yoluxanların sayında çox da azalma hiss etmirik. Ona görə mütləq duyarlı olaq, hər kəsdən bunu tələb edək, vətəndaş olaraq biz bunu etməliyik. Bugünləri bizim birinci qonağımız və artıq studiyamızdadır və biz həkim olaraq bilirsiniz, çox çətindir həkim olaraq biz işləyirik bu çətin günlərdə və işləməliyik, bu bizim borcumuzdur, insanlarımıza xidmət edirik və bu günləri bizim mövzumuz göz xəstəlikləridir və göz xəstəliklərinin ən çox rast gəlinən göz xəstəlikləri haqqında danışacağıq. Qonağım Avrasiya Hospitalının cərrah oftalmoloqu doktor Günel Abdulovadır. Xoş gəlmişsiniz, doktor. Xoş gəldik. Mən istərdim ki, canlı bağlantı nömrəmiz olsun və insanların sizə sualları varsa mütləq versinlər. 012-404-3110 canlı bağlantı nömrəmiz və Instagramda həkim alt xətt işi. Orada da doktora suallarınızı verə bilərsiniz. Günel xanım özü şəxsən cavablandıracaq. Necəsiz, Günel xanım? Çox sağ olun, siz necəsiz, Günel xanım? Biz də bax belə hamı kimi yaxşı olmağa çalışırıq. Maska tələb edirsiniz insanlardan, bax taxmayanlardan, ətrafda. İşdə zaten maskasız heç kəs girə bilmir də yanı müayinə. Amma bu ətrafda bir marketdə siz məsəl üçün. Görəndə tələb edirsiniz. Düzdür, insanlar biraz onu agresiv qarşılayırlar biz onların nə istəyəndə. Amma çalışıram ki, biraz yəni aralı gəzmək. Yumuşaq deyəsiniz. Bəli, bəli. Məsafə mütləq saxlanmalıdır. Mən də xalqımıza bu çətin gündə bu yəni sosial məsafəni saxlamağa, maska istifadə etməyə, bütün qoyulan tələblərə riayət etməyə çağırıram. Çünki inanıram ki, bu çətin günlərin ömrü çox az olacaq. Çox təşəkkür edirəm bu müraciətinizə görə. Tamaşaçılar da baxdılar, yəni sizi tanıyanlar, sizə inananlar mütləq olaraq bax, bu riayət etsinlər. Mütləq. Mən bilirəm ki, edirlər, amma etməyənlər də var, çox təəssüf olaraq. Ümumiyyətlə, bu aralar biz bilirik ki, çox da əməliyyatlarımızı azaltmışıq, ancaq məcburi əməliyyatları edirik, təcil əməliyyatlarımızı edirik. Amma gəlin, yenə də marifləndirmə işinə davam edək. Gələcəkdə kim eksimer lazer planlaşdırır və indi istəyirsə bu haqda da məlumat verməyinizi istərdim. Günel xanım, eksimer lazer ümumiyyətlə nədir?
Eksimer lazer, yəni son 30 ildə tətbiq olunan eynəkdən azad olma əməliyyatlarıdır. Eksimer lazer əməliyyatları günümüzdə çox aktualdır və bu eynək kompleksi olan şəxslərin eynəkdən azad olması üçün bir əməliyyat növüdür. Eksimer lazer kimlərə edilir? Adətən 18-50 yaş arasında olan şəxslərə edilir, amma biz həmişə bunu vurğulayırıq 18-50 yaş. Bir kənara çıxmanı da sizə qeyd edim, 50 yaşdan sonra da bəzən katarakt əməliyyatı olan xəstələrdə, yəni billur dəyişir, süni billur qoyulan gözlərdə bəzən refraksion qüsurlar qalıq olduqda, astigmatizm olduqda, miyopiya, refraksion qüsur qaldıqda onları da biz eksimer lazer vasitəsilə bu qüsurdan azad edirik. Yəni onlar artıq katarakt əməliyyatından sonra eynəksiz həyata baxırlar. Və ümumiyyətlə əməliyyatdan sonra, bax biz indi əməliyyat haqqında danışacağıq, ilk öncə deyək, əməliyyatdan sonra nələr etmək olar, nələr, ən çox verilən suallarda, əməliyyatdan sonra nələrə diqqət yetirilməli? Əməliyyatdan sonra mütləq və mütləq xəstələrə biz tapışırıq, gözü qətiyyən olmaq olmaz. İki həftə ərzində dənizdir, hovuzdur bunları məhdudlaşdırılır. Sonra xanımlara göz içi kosmetikadan minimal istifadə etməyi məsləhət görürük. Yəni iki həftə ərzində ümumiyyətlə olmaz göz içi kosmetikaları istifadə etmək. Və əlbəttə ki, xəstələr mütləq və mütləq düzgün seçilməlidir. Bu əməliyyata. Xəstə gəlir müayinəyə, mütləq və mütləq göz müayinəsinə başlayırıq. Görmək itiliyi yoxlanılır, göz təzyiqi yoxlanılır, damlalı və damlasız müayinələr edilir, göz dibinə mütləq baxılır. Əgər göz dibində hər hansı problem varsa, dəlik deyirik və yaxud da latis yırtıq varsa, bunlar mütləq lazerlə korreksiya edilir və lazer, göz dibi lazer korreksiyasından 2 həftə sonra artıq eksimer lazer əməliyyatlarını icra edə bilirik. Kimlərə etmək olmaz bu əməliyyatı? Sistemik xəstəliyi olan şəxslərə, yəni şəkəri, matizm və yaxud da hamiləliyi olan şəxslərə bu qadınlar etmirik hamiləlik müddətində, həmçinin süd vermənin ilk 6 ayı ərzində. Bəli, eksimer lazer əməliyyatından maksimal qaçınırıq. Və gözündə yanaşı xəstəliklər olan şəxslərə də biz bu əməliyyatları qətiyyən etmirik. Bu xəstələrə pentakam dediyimiz, hansı ki bizim hospitalda bu müayinə icra edilir və pentakam müayinəsi ilə buynuz qişanın qalınlığına baxılır, quruluşuna baxılır. Qalınlıq əgər bizə imkan verirsə bu əməliyyatı etməyə, biz bu əməliyyatı edirik. Həmçinin quruluşunda da bir asimetriya filan gördükdə biz bu əməliyyatı çalışırıq etməyə. Bu əməliyyatın belə deyək, əməliyyat özü çox asan bir rahat əməliyyat olsa da, əməliyyatdan sonra fəsadların qarşısını almaq üçün biz mütləq və mütləq düzgün xəstə seçimini etməliyik. Və dediyim kimi gözündə təzyiq olan xəstələrə, yəni qlaukom olan xəstələrə, keratokonus olan xəstələrə və digər xəstəliyi olan şəxslər bu əməliyyatdan qaçınmalıdırlar. Yəni eksimer lazer tam sağlam insana, tam sağlam gözü olan insan, yəni gözündə heç bir xəstəliyi olmayan, sadəcə qüsurdur, mənfi, müsbət və ya astigmat haqqında. Bax, bunlarda siz neçə astigmat götürə bilirsiniz, müsbət və mənfi, bax, bu haqda danışardınız. Adətən miyopiya 8-10 diopteriyaya qədər korreksiya edilir. Hipermetropiya 6 diopteriyaya qədər, lakin 4 diopteriyaya qədər çox gözəl nəticələr olur. Astigmatizm də 6 diopteriyaya qədər çox yaxşı nəticələr əldə edirik. Əlbəttə ki, bu həm də buynuz qişanın qalınlığına mütləq və mütləq və quruluşuna, qalınlığı və quruluşuna mütləq baxmaq lazımdır. Ona görə mütləq olaraq xəstələr əməliyyat istəyirlərsə, mütləq birinci tam müayinədən keçməlidir. Və bəzən xəstələr deyirlər ki, məndə sənədlər var, mən gətirim siz sadəcə əməliyyata görün. Bu çox yanlış fikirdir. İki il öncə olan məlumatlar gətirirlər və qəti şəkildə deyirlər ki, biz keçməyik müayinədən, bunların əsasında biz əmək olmaz, qətiyyən olmaz. Xəstənin refraksiyası son 6 ay ərzində sabit qalmalıdır. Yəni, bəzi xəstələrdə 20-21 yaşına kimi refraksiya arta bilər, refraksion dəyişikliyi ola bilər. Belə şəxsləri qətiyyən əməliyyat etmək olmaz. Biz 3 və ya 6 ay ərzində müşahidə edib baxırıq. Əgər refraksiyada heç bir artım yoxdursa, bu zaman bu xəstələri əməliyyata alırıq. Əməliyyat özü çox qısa bir müddətdə, xəstənin əməliyyatxanaya girib çıxması 3-5 dəqiqə ərzində belə deyək, yekunlaşır və yerli damcılarla keytməli, yerli keytməli topikal damcılarla edilir bu əməliyyat. Əməliyyatdan sonra xəstə evə göndərilir, gözü açıq vəziyyətdə heç bir ağrı filan olmur və göz yaşı damcıları mütləq və mütləq istifadə edilir. Dediyim kimi, bu astigmat xəstələrdə adətən belə deyək, müalicəvi göstəriş sayılır eksimer lazer əməliyyatı. Çünki astigmat xəstələr əməliyyat olduqdan sonra onlar deyirlər ki, biz əməliyyatdan sonra eynəklə gördüyümüzdən daha da yaxşı daha görürük. Daha da yaxşı görürük. Ümumiyyətlə, bax, bu əməliyyatlardan sonra insanların demək ki, mən həyata yenidən gəldim. Bax, bunları eşitmək həqiqətən də görmənin və görmənin, keyfiyyətsiz görmənin həyata necə mənfi təsir etdiyini biz şahidə oluruq. Günel xanım, bizim bir tamaşaçımız var və sadəcə sualını, bax, belə bir sualını yönləndirib ki, yaxına zəif görməsi var. Amma eynək taxmaq istəmir. Belə xəstələrimiz də var ki, yaşa bağlı olaraq prezbiopik dəyişikliklər olur. Bax, bunlara siz nə təklif edirsiniz?
Əgər 40 yaşdan sonradırsa bu eczimer lazer olmaq istəyirsə, gözündə müsbətlik varsa, bunu biz etmirik. Çünki bildiyiniz kimi eczimer lazer ancaq uzağa görməni bərpa edir. Yəqin ki, inşallah yaxın dövrlərdə bunun da bir, yəni, bir müalicə metodu çıxacaq, bir əməliyyat növü tətbiq olunacaq. Amma hələ ki, 40 yaşdan sonra prezbiopiyayla əlaqədar olaraq eczimer lazer əməliyyatları olmur. Bu əməliyyat ancaq uzağa görməni yaxşılaşdırır. Xəstələr yenə 40 yaşdan sonra hamı kimi yaxın eynə istifadə edirlər. Yaxşı, təşəkkür edirəm. Və ümumiyyətlə, məsəl üçün, ana olmaq və valideynlərin bəzən narahat olurlar. Deyirlər ki, biz eczimerdən sonra mənim uşaq təbii doğuşla olacaq, yoxsa keysəri olmalıdır. Bax, bunlar da yanaşma necədir sizdə? Ona görə dediyim kimi, mütləq və mütləq göz dibi müayinə olunmalıdır. Göz dibində əgər bir problem varsa, incəlmə varsa, yırtıq varsa, bu xəstələr onsuz da yəni doğuş öncəsi müayinə olunub, onlar doğuşa icazə verilmir. Yəni bu əməliyyat olsa da, olmasa da, bu əməliyyatın heç bir doğuşa əks göstərişi yoxdur. Yəni, əsas göz dibində olan, əgər vəziyyət normaldırsa, göz dibində torq işlə tam normaldırsa, bu xəstələr normal doğuşa gedə bilərlər. Yəni, bu əməliyyatdan bağlı heç bir əks göstəriş yoxdur doğuşa. Aydındır. Təşəkkür edirəm. Və quruluq da bizim daha çox rast gəldiyimiz əməliyyatdan sonra bir problemdir. Bu haqda deyərdiniz tamaşaçılarımıza. Quruluq probleminə görə, əgər gözündə ciddi quruluq varsa, bu xəstələri əməliyyat etmirik. Amma əməliyyatdan sonra əməliyyata bağlı olaraq ilk 6 ay ərzində quruluq ola bilər. Buna görə xəstələr ilk 1 ay ərzində damcı istifadə edirlər, gözyaşlı, süni gözyaşlı istifadə edirlər. Əgər ehtiyac olarsa onlar, yəni quruluq yenə onları narahat edərsə, bunun istifadəsini uzada bilərlər, gözyaşının istifadəsini uzada bilərlər. Aydındır. Biz qayıdarıq eczimer lazerla söhbətimizə, amma istərdim ki, göz xəstəliklərinə ətraflı qısa da olsa danışaq. Şəkər xəstələri haqqında məlumat verərdiniz tamaşaçılarımıza və əsasən də kontrolsuz şəkəri olan, öz qidasına fikir verməyən tamaşaçılarımıza. Çox gözəl qeyd elədiniz, Günay xanım. Çünki son zamanlar şəkər xəstəliyi çox yayılıb və şəkər xəstəliyi olan şəxslərdə bildiyiniz kimi damarlarla zəngin orqanlar zədələnir. Ürək, böyrək və göz aşağı ətraflar, həmçinin gözdə damarlarla zəngin olduğuna görə və biz göz dibini görə bildiyimizə görə orqanizmdə olan digər damarların vəziyyəti haqqında da göz dibindən məlumat alırıq. Bəzən xəstə gəlir, heç şəkər olduğu haqqında heç bir məlumat yoxdur. Biz onun göz dibini müayinə edirik və göz dibində olan dəyişikliyə əsasən sən bir şəkərini yoxlatdır deyirik və şəkəri yoxlatdırır. Çox vaxtda əlbəttə ki, şəkər yəni müşahidə olunur. Şəkər xəstəliyi olan şəxslərdə göz dibi damarlarda keçiricilik pozulduğuna görə qanın belə deyək, maye hissəsi, plazma hissəsi damar divarından xaricə çıxır və retinada toplanır. Belə xəstəliyi diabetik retinopatiya deyirik bu problemə və bəzən ola bilər ki, xolesterol və trigliseritlər də yüksək olduqda maye ilə bərabər yağ hücrələri də damardan çıxa bilər. Bu zaman göz dibində eksudatlar görürük. Biz sərt eksudatlar şəklində və yumşaq eksudatlar şəklində ola bilər bunlar və bu maye göz dibində ödəmə səbəb olur. Göz dibində ödəm olduqda xəstələr artıq görmə keyfiyyətinin azaldığını deyirlər və müraciət edirlər, deyirlər ki, biz eynəyi neçə dəfə dəyişsək də görməmizdə bir artım müşahidə etmirik. Yəni, keyfiyyətli görə bilmirlər bu xəstələr. Bu zaman göz dibi müayinə olunduqda, göz dibində artıq patologiya müşahidə olunduqda mütləq və mütləq şəkər xəstələrinə, əgər yenə əmələ gələn niyavaskularizasiya deyirik, yenə əmələ gələn damarlar varsa, mütləq göz dibi lazer qaçılmazdır. Həmçinin VEGF hormon deyirik, göz dibində yeni damarların əmələ gəlməsinə səbəb olur və damar divarının keçiriciliyini artırır. Buna görə də anti-VEGF istifadə olunmalıdır. Mütləq göz dibinə inyeksiya şəklində istifadə olunur. Bunlar ayda bir dəfə bilirsiniz ki, yəni sayı yoxdur. Bəzi xəstələr deyir ki, neçə dənə vurulacaq? Buna heç kim deyə bilməz ki, nə qədər vurulacaq. Göz dibinin vəziyyəti mütləq və mütləq stabilləşənə kimi biz bunu istifadə edirik. Və bu göz dibinin müalicəsi endokrinoloqla birlikdə getməlidir. Əgər xəstənin şəkəri normada deyilsə, qan təzyiqi normada deyilsə, trigliseritlər, xolesterol, hemoqlobin A1C, bəli, 3 aylıq şəkər deyirik, hemoqlobin A1C, bunlar əgər normada deyilsə, biz nə etsək də, göz dibinin nə eləsək də yenə şəkər qaydasında deyilsə, problem yenidən baş qaldıracaq. Ona görə mütləq və mütləq şəkər normada olmalıdır. Şəkər xəstələrində daha düz qeyd elədiniz ki, yəni bu normada olmalıdır və bizim rastlaşdığımız problem budur ki, yəni onlar normal şəkər deyil, kontrolsuzdur və görməni getdikcə itirirlər. Ümumiyyətlə, baxı, lazer haqqında danışardınız, şəkər xəstələrində göz dibində olunan, icra olunan lazer proseduralarından.
Lazer, göz dibi lazerler olan xəstələr mütləq və mütləq öncədən onlara izah olunmalıdır ki, lazer əməliyyatı lazer müddətində görmə itiriləcək, bir neçə dəqiqə ərzində bərpa olacaq. Və bizim bir cavan xəstəmiz var, 43 yaşı var. Baxmayaraq ki, yaşı azdır, şəkər olduğuna görə onda artıq göz dibində neovaskularizasiya başlayıb. Görməsi də 0,8-80% olmağına baxmayaraq artıq göz dibində neovaskularizasiya başlayıb və biz onu götürdük lazerə. Bir seansı olub, onun artıq ikinci seansa çağırmışıq. Yəni dediyim ki, burada artıq xəstənin görməsi yaxşıdır, yaş azdır, ona fikir vermirik. Əgər neovaskularizasiya başlayıbsa, mütləq və mütləq argon lazer mütləq olmalıdır. Və o da seansı da artıq biz əslində normal 3 seans deyirsiniz. Bəli, və sonra artıq ehtiyac olsa korreksiya edilir. Ki, yəni əlavələr oluna biləcək. Ümumiyyətlə, şəkər xəstələri ilə işləmək bir başqa mövzudur da. Yəni, o biraz səbir tələb edir, təmkin və xəstələr görmənin daha çox əla olmağını istəyir. Amma biz deyirik ki, biz görməni saxlamaq üçün edirik. Bax, bu xəstələrə sizin müraciətiniz nə olardı? Bax, şəkəri olan, yüksək olan, şəkəri ölçməyən, endokrinoloqa getməyən və deyəndə ki, mən şəkər həkimindən daha çox bilirəm, doktor. Bax, bu ən çox yanlış var xəstə. Xəstələrimiz çox intizamlıdır, əla, amma çoxsu da intizamsızdır, yəni özlərinə qarşı, şəkərə qarşı. Bax, bunlara müraciətiniz necə olardı? Çox düzgün qeyd elədiniz, belə xəstələr çoxdur. Yəni, sonuncu dəfə şəkəri nə vaxt yoxlatmışsan sualı verəndə onlar hətta 5 ay, 6 ay öncə şəkəri yoxladıqlarını deyirlər və həmin müddətdə şəkərim normadan biraz yüksəkdir. Biraz yüksəkdir nə qədər deyəndə 300-400 hətta deyən xəstələr olur. Yəni, bunu biraz yüksək kimi qiymətləndirirlər. Qətiyyən, yəni bu yanaşma düzgün deyil. Mütləq və mütləq şəkər və qan təzyiqi normada olmalıdır. Xəstə daim hər gün şəkərini ölçməli. Əgər şəkərdə bir problem varsa, mütləq həkimə, endokrinoloqa müraciət etməlidir. Yəni, dediyim kimi, əgər bu xəstələrə yəni, şəkəri biz müalicə etmirik. Yəni, şəkər yenə öz fəsadını verir. Ona görə şəkər nə qədər normada olsa, bizim də işimiz bir o qədər asan da olar. Aydındır, təşəkkür edirəm. İstərdim katarakt haqqında danışardınız. Kataraktdan yaranma səbəbi kimlərdə yaranır? Hansı növlər siz daha çox rast gəlinir? Bu haqda danışardınız. Katarakt da bildiyiniz kimi körlüğün ikinci səbəblərindən biri kimi göstərilir. Katarakt da göz bəbəyimizin arxasında billurun bulanmasıdır. Normalda billur şəffaf olmalıdır ki, işıq şüasını göz dibinə normal ötürülsün. Lakin billurda bulanmalar olduqda bu katarakt da deyirik. El arasında buna mirvari suyu deyilir. Mirvari suyu nəyə görə deyirik? Çünki mirvari kimi olduğu rəngi, mirvari şəklində olduğuna görə bu el arasında mirvari suyu deyilir. Katarakt da zamanı müalicə, yeganə müalicə üsulu bilirsiniz ki, cərrahi müalicədir. Xəstələr deyirlər ki, gözümə damcı tökürəm, hələ saxlayıram, inkişafdır filan, amma biz müayinə eləyəndə görürük ki, görmə çox aşağıya düşüb. Ona görə, yəni dediyim kimi, tək yeganə müalicə üsulu cərrahi müalicə üsuludur. Son zamanlar FAKO üsulundan istifadə edirik. Yəni bu el arasında lazer, lazer deyilir, amma xırda bir qələmin ucu boyda bir kəsikdən billur sorulur, çıxarılır və yerinə süni billur dediyimiz linza implantasiya edirik və bu xəstələr əməliyyatdan sonra görmələrinin çox yaxşılaşdığını, səhəri gün gəlirlər və görmənin çox yaxşılaşdığını deyirlər. Katarakt olduğunu xəstələr necə bilə bilərlər? Belə bu zaman yenə dediyim kimi eynəyi dəyişirlər, görürlər ki, görmədə bir yaxşılaşma yoxdur. Xəstələrdə bulanıq görmə olur, iki görmə olur, rəngli görmə keyfiyyəti aşağı düşmüş, bəli, kontrast görmə keyfiyyəti aşağı düşmüş olur. Dediyim kimi, əgər görmə çox aşağı düşübsə, bu zaman ancaq cərrahi yolla aradan götürürük. Aydındır. Və katarakta cərrahiyyəsindən sonra nə zaman pasiyentin görməsi çox da yaxşı olmaya bilər? Yəni, bu göz dibi haqqında istərdim məlumat verəsiniz. Bayaq qeyd etdiyim kimi şəkər xəstələrində, məsələn, gəlir xəstə deyir ki, mən katarakta əməliyyatından sonra nə qədər görəcəm? Biz onu başa salırıq ki, göz önündə mirvari kimi bulandığına görə, yəni katarakt olduğuna görə biz göz dibini yaxşı müayinə edə bilmirik. Əgər göz dibi sağlamdırsa, katarakta əməliyyatından sonra görmə çox yaxşı olur. Əgər göz dibində maye varsa, eksudatlar varsa, görmə mərkəzi artıq zədələnibsə, makulyar ödəm varsa, bu zaman əməliyyatdan sonra çox da yüksək görmə gözləmirik. Bunu mütləq və mütləq əməliyyatdan öncə xəstələrə başa salmaq lazımdır. Əgər xəstənin şəkəri varsa, yüksək qan təzyiqi varsa, bu zaman əməliyyat öncəsi və əməliyyatdan sonra da şəkər mütləq nəzarətdə qalmalıdır. Yəni istənilən göz dibi problemləri, yaşa bağlı makulyar degenerasiya, trombozlar da görməyə səbəb ola bilər və bunu da əməliyyatdan sonra mütləq ölçülməlidir və əməliyyatdan sonra ümumiyyətlə göz dibi problemlərində diaqnostika, bax diaqnostikanı nə ilə aparır?
görürsünüz necə? Bizdə klinikamızda dediyim kimi Avrasiya Hospitalda OKT deyilən cihazımız var. Özünü çox gözəl bilirsiniz. Bununla göz dibi haqqında biz artıq məlumat əldə edirik. Həm makulanın quruluşu haqqında, həm görmə sinirinin, liflərin qalınlığı haqqında bunlar haqqında məlumatlar əldə edirik. Aydındır, teşekkür ederim. Uşaqlarda vəziyyət necədir? Bax, sizə müraciət edin. Ümumiyyətlə, göz balaca körpə gəlir, bir yaşda gəlir. Onların müayinəsini siz necə aparırsınız? Uşaqların müayinəsi bildiyiniz kimi, yəni əgər ailədə hər hansı bir göz problemi varsa, belə deyək, ailədə göz təzyiqi və yaxud da törəməsi olan bir şəxs varsa və ya çəplik varsa, bu uşaqları ilk bir ayda mütləq və yaxud yarımçıq doğulan uşaqlar ilk bir ayda mütləq göz dibi müayinəsi edilməlidir. Əgər biz uşağı sağlam kimi qiymətləndiririksə və ailədə heç bir problem gözlə bağlı yoxdursa, bu zaman onların ilki müayinəsi ilk 6 ayda həyata keçiririk. İkinci müayinə 6-12 ayda həyata keçiririk. Bu zaman xəstə, yəni uşaq pasient anasının qucağında oturur. Biz plus optics dediyimiz cihaz vasitəsilə uzaqdan uşağa toxunmadan gözünün refraksiyasını ölçürük və gözdə əgər gizli nömrələr varsa onu aşkara çıxarırıq. Əgər çəpliyi müayinə edə bilirik, yəni ilk müddət ərzində gizli çəplik varsa onu aşkara çıxara bilirik. Və göz müayinəsi uşaqlarda həmçinin məktəb öncəsi mütləq və mütləq məktəb öncəsi göz müayinəsi edilməlidir. Valideyn necə ki uşağı məktəbə hazırlayanda ona qələm alır, çanta alır, mütləq göz müayinəsi də edilməlidir. Gözü zəif görən uşaq heç vaxt dərslərində başarılı ola bilməz. Belə uşaqlar daim baş ağrılarına şikayət edirlər, gözlərini tez-tez qıyırlar, gözlərini ovurlar və ona görə də mütləq və mütləq məktəb öncəsi xəstələr uşaqları göz müayinəsindən keçirmək lazımdır. Uşaq heç vaxt sizə deməyəcək ki, ay anam, mənim gözüm zəif görür. Çünki onlar doğuşdan zəif gördüyünə görə elə bilirlər ki, hamı belə görür. Yəni, hamı 40% görür, 50% görür. Ona görə onlar heç vaxt şikayət etmirlər. Valideynlər bunu hiss edə bilər. Uşaq gedir televiziyaya yaxından baxır və yaxud da tez-tez gözlərini qıyır. Bu zaman gətirilir və yaxud da çəpli olanda, gözlə görülən çəpli olanda valideyn uşağı gətirir müayinəyə. Lakin gizli nömrələr olduqda gözdə, mən bir şey qeyd edeyim ki, mənim öz qızım da 4 yaşında təsadüfi bir müayinə nəticəsində gözündə hipermetropik astigmatizm olduğu müəyyən edildi. Eynək geyindi və hal-hazırda 11 yaşındadır, amma görməsi eynəklə 100%-dir. Bizim məqsədimiz burada o da ki, göz tənbəlliyi olmasın. Göz tənbəlliyi 9-11 yaşına kimi əgər müalicə olunmazsa, plioptik, ortoptik müalicələrlə və yaxud da göz bağlaması, eynəklərlə əgər müalicə olunmazsa, bu sonra çox ciddi fəsadlara səbəb olur. Görməsi eynəklə də zəif olan şəxslər gəlib deyirlər ki, biz eynək geyinmirik, 18 yaşından sonra eksimer edəcəyik və görməyimiz yaxşı olacaq. Bu tamamilə səhv yanaşmadır. Əgər göz neçə faiz görürsə, əməliyyatdan, eksimer əməliyyatından sonra da o nəticəni alırıq biz. Əgər eynəklə şəxsin görməsi aşağıdırsa, əməliyyatdan sonra da heç vaxt 100% görmə olmayacaq gözündə. Ona görə çalışırıq ki, bu xəstələr 18 yaşına kimi eynəyi geyinsinlər və gözün görmə qabiliyyəti olsun ki, bizdə yaxşı nəticələr əldə edək. Əslində, bu uşaqlar mövzusu bizim çox bu karantin dövründə, elə bilin ki, hər şey mənfili olan uşaqlarda da bu daha artmağa gəlir və pasiyentlər müraciət edirlər və görürük ki, ölçülər artmağa gedir. Çünki uşaqlar bütün günü yaxına baxırlar. Yəni, bu bizim problemimizdir. Ona görə mütləq olaraq valideynlər diqqətli olmalıdırlar və uşaqlarda bilirəm, çətindir. Yəni, bunu eləmək, ayarlamaq çox çətindir ki, deyək ki, yox, sən bugün 20 dəqiqə uşaq valideyn işə getdikdə, eyləndikdə nəzarətsiz götürə bilər. Amma çox çalışmalıyıq ki, yəni biz uşaqları 5 yaşına qədər maksimal olaraq 1 saat ərzində, o da dozalanmış şəkildə yaxın qadjetlərdən, telefonlardan istifadə edə bilərlər. 18 yaşına qədər, indi 18 deməyək, 16 yaşına qədər olan uşaqlar isə 2 saada qədər maksimal. Bilirəm, çətindir bunu eləmək, uşaqlar həm evdə oturublar, həm. Amma yenə də eləyək, çünki kimdə hansı uşaqlarda qüsur var və o qüsuru olanlarda bu problem daha artır. Ona görə mən istərdim ki, valideynlər kimin uşağında qüsur var, mənfilik var, daha çox miopiyası var. Bax, onlara müraciət edərsiniz. Bu karantin dövründə, ümumiyyətlə, bax, bu yayı qapalı şəraitdə necə daha səmərəli keçirsinlər ki, miopiyanın progresivləşməsi azalsın. Maksimum bu uşaqlar yaxına baxmağa azaltmadılar, çox düzgün qeyd elədiniz. Gün ərzində 2 saatdan çox yaxına baxmamalıdırlar bu uşaqlar. Heç olmasa bu qaydalara əməl etməklə təmiz havada uzağa baxmalıdır, göz uzağa baxmalıdır. Daim yaxına dörd divar arasında, daim göz yaxına baxır, əzəllərdə spazm yaranır. Ona görə bu qaydalara əməl edərək uşaqları havaya çıxarmaq, uzağa baxmalıdır mütləq bu uşaqlar. Və dediyim kimi, eynək istifadəsi mütləq eynəksiz. Xəstələr soruşurlar ki, biz bu eynəyə yaxına baxanda taxaq uzağa. Əgər eynək təyin olunubsa, mütləq və mütləq o daim
daimi taxılmalıdır. Yəni yaxına baxanda da uşağın eynəyi gözündə olmalıdır. Əgər tənbəllik varsa, yəni bir gözdə digər gözə nisbətən zəifdirsə, yaxına baxanda siz müsbət olan uşaqları nəzərdə tutursunuz. Bəli, müsbət olan uşaqlar mənfi də əgər az nömrələrdirsə, mənfi eynəklərlə də yaxına baxa bilərlər. Və əgər tənbəllik varsa uşağın gözündə qapamanı mütləq ev şəraitində həkimə əgər çox gedə bilmirlərsə, bu karantin dövründə mütləq qapamanı etsinlər. Hansı göz tənbəldirsə, yəni sağlam olan göz bağlanır, tənbəl gözü mütləq gün ərzində heç olmasa 2 saat işlətmək lazımdır. Yəni bağlayıb gəzmək bir effekt vermir. Bəzən xəstələr deyir ki, bağlayıb gətirirlər, həkimə ki bağlamışıq, bu çox yəni effekt vermir. Onlar yaxına baxan müddətdə, hansı ki telefona baxırlar, həmin müddət ərzində yaxşı görən gözü bağlayıb tənbəl gözü işlətmək olar. Çox vacib məqamdır və bunlara və əslində bax belə bir o çalışmalar da var ki, o deyir o çox oxuyanlar, yaxşı oxuyanların gözləri zəif görür. Bunu doğrudan da belə bir təsdiqin tapıb ki, həqiqətən qapalı məkanda daha çox oxuyan uşaqlarda mənfilik daha çox olur. Nəinki bayırda oynayan uşaqlar, amma biz elə çalışmalıyıq ki, uşaqlar təmiz havada olsunlar. Təmiz havadan həm vitaminin bu problemlər dövründə həm vitamindən bollucu olsunlar, həm də daha çox uzağa baxsınlar ki, siyər əzəllərdə spazm, yəni göz əzəlləri yorğunluq olmasın. Uşaqlarda çəplik haqqında qısa bir məlumat verərdiniz bizə. Vaxtımız çox az qalıb. Çəplik bilirsiniz ki, daxili çəplik olur, xarici çəplik olur. Bu gözlə görünən çəplikləri valideyn özü hiss eləyir, gətirirlər həkimə. Və bilirsiniz, eynəklə düzələn refraksion çəpliklər var. Bir də eynəklə düzəlməyən, yəni əməliyyat tələb edən çəpliklər var. Valideyn deyir ki, mən çəplik əməliyyatı olduq uşaq, ondan sonra eynəyini geyinəcək, geyinməyəcək. Bəli, eynək görmək üçündür. Biz bunu həmişə qeyd edirik. Uşaqlarda eynək görmək üçündür. Biz çəplik olan gözdə həm refraksion qüsur varsa, həm çəplik varsa, biz əməliyyatla çəpliyi aradan qaldırırıq. Amma gözün görməsi yenə olduğu kimi qalır. Ona görə əməliyyatdan sonra bu uşaqlar mütləq və mütləq eynəklərini istifadə etməlidirlər. Əgər gözdə gizli çəpliklər varsa, bilirsiniz, çox cüzi dərəcələr olduqda, yəni bunlar əməliyyat tələb etmir və yenə də eynək cüzi ola bilər, gizli çəplik olsun, amma göz ehtiyac refraksion qüsur olduğuna görə eynəyə ehtiyacı olsun xəstədə. Ona görə də mütləq və mütləq yoxlamadan keçib eynəklərini uşaqlar istifadə etməlidirlər. Və ən rastlaşdığımız bu da məqamda məsuliyyətsizlik, bir balaca eynəkdən utanmaq söhbəti var. Çoxdur, və bir də görürsünüz eynək sınıb artıq, amma xəstə 3 aydır yoxdur, 3 ayda eynəksiz gəzirəm. Yəni bunlar çox vacib məqamlardır və bunu valideyn nəzarət eləməlidir. Və həmişə söyləyirəm ki, heç bir uşaq böyüyəndə demir ki, mən istəmirdim, eynəkdən utanırdım. Həmişə deyirlər ki, valideynlərim etmir. Buna görə bəli, həkim, valideyn, bax bunlar bir kompleks şəkildə bir dostluq etməlidirlər və uşaqlarımızın görməsi üçün, görmələri naminə ki, gələcəkdə də əgər istəsələr eynəkdən azad edə bilər. Və glukoma xəstələri, qara sudan bir qısa məlumat verərdiniz bizim insanlarımıza. Qara su nədir glukoma? Glukoma bilirsiniz ki, göz daxili maye dövranında pozulma olur. Bu el arasında qara su deyirlər və göz təzyiqi normalda 10-20 arasında hesablanır. Amma bu demək deyil ki, göz təzyiqi yüksəkdirsə mütləq bu şəxsdə glaukoma var və yaxud da göz təzyiqi normadadırsa bu demək deyil ki, onda glaukoma yoxdur. Mütləq və mütləq biz müayinə nəticəsində ipuclarını görüb digər müayinələri də edirik. Görmə sahəsi çəkilir, xəstənin göz dibinə baxılır, görmə sinir diskində ekskavasiya varmı, fizioloji patoloji və OKT dediyimiz görmə sinir liflərinə baxılır. Bilirsiniz ki, görmə siniri bizim gözümüzlə beynimiz arasında bir növ kabel funksiyası yerinə yetirir və 1 milyon 200 minə yaxın sinir lifləri var görmə sinirində. Bu göz daxili təzyiq olan zaman sinir lifləri sıxıldığına görə onlarda artıq incəlmə, görmə sinirində incəlmə gedir və bu xəstələrdə sonra atrofiya geri dönməz bir dəyişikliklərə səbəb olur. Və bilirsiniz ki, körlüğün da ilk səbəblərindən biridir glaukoma və biz öz aramızda yəni buna görmənin səssiz oğrusu da deyə bilərik. Çünki glaukoma olan xəstələr qapalı bucaqlı glaukoma özünü ağrılarla, şiddətli ağrılarla göstərsə də primer açıq bucaqlı glaukomalar adətən xəstələr bunu hiss etmirlər və 40 yaşdan sonra biz elə olur ki, təsadüfi müayinələr nəticəsində bunu aşkar edirik və açıq bucaqlı glaukoma, birincili açıq bucaqlı, primer açıq bucaqlı glaukoma. Bundan başqa anadan gəlmə glaukomalar da olur. Belə uşaqların gözləri böyümüş olur və korniya mavi rəngdə olur. Bu göz daxilində bir anatomik quruluşda olan dəyişikliklə əlaqədardır ki, göz daxili maye dövründə artıq problem var. Çalışırıq ki, glaukomanı damcı ilə, dərmanla normalda saxlayaq. Ola bilər ki, biz görmə sahəsi çəkirik, görürük ki, görmə sahəsində daralma gedir və
bir derman kifayet etmir. Bu zaman artık ikinci dermana keçirik. Bəli. İki derman kömək etmirsə, üç dermana keçirik. Bu artık sərhəddi üç derman. Əgər bu da kömək etməsə, bu zaman lazerlə belə deyək, gözdə iristən balaca bir dəlik açılır və yaxud da trabekuloplasti edilir. Yenə dediyim kimi, bu xəstələr əgər həkimlə daimi kontakta olsalar, göz təzyiqi vaxtında ölçüsə, vaxtında yəni bir damcı ilə adətən bunlar tabi olurlar. Damcıya tabi olur göz təzyiqi. Əslində düz deyirsiniz və burada çox vacib məqam damcının damlanın bəli. Vaxtında tökülməməyidir. Buna bəli. Compliance, o xəstənin o sözə baxıb baxmamağı bilir ki, hə ben bunu yazılıb, həkim yazıq, yazır elir, gəlir ki bir də görürsünüz ki, görməyi itirib. Niyə itirib deyir, ha, gördüm xeyri yoxdur derman tökmək. Mütləq olaraq təzyiq dermanı, ümumi təzyiq dermanı, tabletə həbiq içdiyiniz kimi göz damcısında mütləq daim tökmək lazımdır. Mütləq, bu vacibdir və əgər nəsə dəyişmək istəyirsə, mütləq həkiminizdən müraciət edin. Öz başına dəyişmək olmaz. Bu körluğa gətirib çıxarda bilər. Bax, buradan da bir tamaşaçılarımıza duyarı etdik. Və pterigium haqqında deyərdiniz. Pterigium el arasında gözə ət gəlməsi belə deyirlər. Gözün ağının üzərində nazik qanat kimi bir çıxıntı olur pərdə şəklində. Bu gözün rəngli hissəsinin korneanın üzərinə gələndə artıq görməyimizdə dəyişikliklər səbəb olur və çox vaxt bunu biz təmizləyib götürsək də korneada artıq bu bir astigmat buraxmış olur. Ona görə bu xəstələr adətən gözün ağının üzərində olanda onlar heç bir şikayət etmirlər. Yanma, batma, sulanma, işığa baxanda qıcıqlanma, amma artıq korneanın üzərinə gələndə pterigium, bu zaman xəstələr müraciət edirlər həkimə yanma hissi ilə, batma hissi ilə. Bilirsiniz, bu quru gözdə nahamarlıq olduğuna görə quru göz sindromu da olur bu xəstələrdə və müalicəsi yalnız və yalnız cərrahi yolladır. Bəli. Çox təşəkkür edirəm. Günay xanım, çox təşəkkür edirəm studiyamıza gəldiyinizə görə, məlumatlandırdığınıza görə. Hörmətli tamaşaçılar, qonağımız Avrasiya Hospitalının cərrah oftalmoloqu doktor Günel Abdullova idi. Qısa reklam fasiləsindən sonra ikinci qonağımla studiyadayım. Hörmətli tamaşaçılar, qısa reklam fasiləsindən sonra yenidən studiyadayıq. Həkim işinə Brizel Göz Klinikasının sponsorluğu ilə baxırsınız. Brizel Göz Klinikası 2007-ci ildən fəaliyyət göstərir. Klinikamız müasir texniki avadanlıqlarla təchiz olunub və göz ilə bağlı bütün istiqamətlərdə lazımi müalicə və cərrahi əməliyyatları həyata keçirir. Kataraktan istənilən növ, iynəsiz, ağrısız ultrasəs metodu ilə icra olunur. Əməliyyat zamanı Amerika istehsalı olan monofokal və trifokal linzalar implantasiya olunur. Eksimer lazerin PRK və LASIK üsulları ilə cəmi 7 saniyə eynəkdən ömürlük qurtula bilərsiniz. Glaukoma, çəp gözlük, keratokonus, blefaroplastik, aptoz əməliyyatları həyata keçirilir. Diabeti, kretinopatiya və digər göz dibi xəstəliklərinin diaqnostika və müalicəsi uğurla həyata keçirilir. Ünvan, Bakı şəhəri, Maqsud Əlizadə 46, telefonlar 012-541-1900, 055-551-2400, İnstagramda Brizel alt xətt klinik. İkinci qonağım artıq studiyamızdadır və bugün biz oynaqlardan, əzələdə yaranan problemlərdən danışacağıq. Əslində, bütün bədəndə baş verən dəyişikliklərin təzahürünü elə əzələlərdə, oynaqlarda biz baxa bilərik. Düzgün həyat tərzi sürməyəndə oynaqlarda dəyişikliklər gedəcək. Hər hansı bir əks təsirli dərman qəbul etdikdə oynaqlarda proses baş verəcək. İltihabi proses olduqda əzələdə onu hiss edəcək və bu bizim həyat tərzimizə, həyat keyfiyyətinə təsir edəcək. Yəni, biz hərəkət edərək və amma keyfiyyətli hərəkət etmirik, keyfimiz yerində olmur və bəzi problemlər nəticəsində isə artıq hərəkət məhdudiyyətləri yaranır və bunları biz necə aradan götürə bilərik? Bu haqda danışacağıq. İstərdim ki, aktiv olasınız. 012-404-3110 telefon xəttinə və həkim alt xətt işi Instagram hesabından doktora suallarınızı verəsiniz. Mövzumuz böyüklərdə sinir, oynaq, əzələ xəstəlikləri və fibromialgiyadır. Qonağım Madeira Hospital reabilitoloqu doktor Gülnarə Nuruzadədir. Xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Çox sağ olun. Necəsiniz? Çox sağ olun. Siz necəsiniz? Biz də bax belə.
COVID-19 həycanını yaşayırıq. Əslində biz həycanlandırıb insanları həycana salmaq da düzgün deyil, onların immun sisteminə təsir. Sadəcə biz deyirik ki, lazım olanı hər kəs vətəndaş olaraq biz də daxil onu yerinə yetirməliyik ki, yayılmanın qarşısı az alınsın. Yəni ki, bilərəkdən, məsuliyyətsizlikdən ətrafda böyüklərimizi, elə hər kəsi qoruyaq. Sizin buna bir müraciətiniz olsa, əziz tamaşaçılarımıza? Bilirsiniz, mən uzun illər bu sənətdə işlədiyim zamanlar çalışıram ki, öz şöbəmdə gigiyena maksimal dezinfeksiya olunsun və bugünkü gün bu problemlə yaşayırıq və istəmərəm ki, panik bir sindrom olsun cəmaatda. Əgər onlar rəyət edirlərsə və immun sisteması yüksək dərəcədə saxlayırlarsa, o nə deməkdir immun sistema? Bax, fiziki hərəkət mənim elə öz profilimə uyğundur. Əgər fiziki hərəkət insanlar gündə yarım saat yeriyirlərsə, demirəm, qaçırlar, üzürlər. Sadəcə addım, 9000 addım. Telefonda qoyub və gəzmək olar. Və o insanlarda immun sistem yüksək olur. Mən özüm bu müşahidə elədim bu xəstəlik zamanları ki, hətta o insanlar ki, daimi mən onları parkda orada bura görmək, onları eşitməlim ki, xəstələniblər. Bizim rehabilitasiya mərkəzimiz də elə müalicəvi profilaktik mərkəz sayılır da. Və nə qədər biz çox rehabilitasiya etdiksə, düzdür, adaptasiya olunmalıdır, əzələ sistemasını, mərkəzinin sistemasını və o nəfəs yolları. Bizim metodlara, buteyka metodu, nəfəs hərəkətləri. Neçə ildir, 30 ildir mən işləyirəm, hər bir xəstəri biz nəfəs hərəkətləri ilə başlayırıq. Biz onu alveollarımıza normal, sabit vəziyyətdə olsaq, bizim immun sistemamızda yüksək olar. Demirəm, allergiski faktorlar var, o da bir problem yaradır. Yəni, yoluxarıq, amma yüngül keçirdərik. O vəziyyətdə olmasın. Gülnar xanım, o nöq əzələ ağrıları, bax, nəyin əlamətidir? Yəni, o hər kəsdə olur da, amma necə diferensiasiya edə bilərik, nəyin əlamətidir? Mən bu günlərsi ancaq istəyərdim böyüklər haqqında danışaq, amma bizim oyunaqlarımız elə uşaqlıqdan başlayır. Uşaq deformasiyalar olur, uşaq böyüyür, yeni yetməni bitirir və əgər deformasiyalar varsa, bu insanlar onu müalicə eləməyiblərsə, belə də yaxşıdır. Əzələ tonusu yüksək olur, cavan olurlar və faktorlar gəlib yaşımız yeniyyətmə qurtardı və sonra orta klasik yaşa çatanda biz hissəli qarmonlar da bizi disbalans edir və hipofizə bizi o sinir sistemimizlə əlaqədər başlayır, bizi elə bir ki, hərəkət məhdudiyyətləyir. Sonra soruşur ki, bizim problemimiz həkimə gəlir müraciət ilə soruşurlar ki, mənim oynaqlarımda belə ağrı var, mənim əzələm belədir, dinamikada məhdudiyyətlik var. Əzələnin tonusunu, tam sensorunu hissiyyətimiz bu qədər yoxdur. Biz araşdırırıq, düzdür, mən tək edmirəm onu. Sual cavabı endokrin sistemi, nervoloji sistemi, MEG-lər eləyirik, MRT-lər. Gəlib çıxırıq oynaqların problemi. Birinci, əlbəttə ki, mən istəyərdim insan konfigurasiyasından danışım, bütün oynaqlardan. Başlayaq falangalardan, ayaq falanga, əl falangaları. Ayaq falangaların deformasiyayla, valgus deformasiyayla yaşayırlar. Həkim birinci müraciət edəndə deyir ki, bəs orada barmaqlarda, baş barmaqda deformasiya var. Nə olar ki, belə də yaşamaq olmaz. Yastı pəncəli var. Yastı pəncəli ilə əyri pəncəli yaşamaq olmaz. Və onun əgər vaxtı keçibsə, müalicə, uşaqlıqda müalicə, biz neyinirik? Biz ona kömək edici supinatorlar var. Mütləq onu giyinib rahatlıq verməliyik oynağa. Çünki oynaq deformasiya, yastı pəncəli oynağı mütləq ayaqda deformasiya eləyəcək. Deformasiya olandan sonra orada yalancı oynaqlar, dəmək gəlir, travmatik çox şeylər olur. Sonra bir də görürsünüz ki, baxırıq konfigurans ayaqda görürsünüz bir şiş vəziyyətdir. Deyilər ki, o bizdə nəsilcə elə bir şey yoxdur. O elə yalancı oynaqlar əmələ gəlir və o başlayır travmalara, yumşaq toxumalara travma eləyir. İnsanlar rahat yeriyə bilmir. Sonra çəki artırır. Çünki yaxşı ki, yeriyə bilmir, fiziki hərəkətləri məhdudləşdirir, çalışır, çox zaman otursun, oturaq həyat sürsün. Bu da verir bizi kilo artırılma. Biz sonra keçirik valgus deformasiya diz oynağına. Diz oynağında daha yaşı böyüklərdən danışsaq, daha olub o valgus deformasiya virus. Biz onu nə eləməliyik? Mütləq deformasiya tam götürə bilmərik. Ancaq MRT-də, rengendə biz görürük ki, yumuşaq toxumalar doğrudan da yavaş-yavaş travmaya gəlir və yavaş-yavaş o maye ki, bizə lazımdır, elastikliyi saxlasın, fiziki hərəkətlər də eləmirlər və başlayır cürbəcür artroz sonraki başlayır.
daha biz əməliyyata çatdırmamaq şərti ilə, biz demirik deformasiya, valgus deformasiya götürə bilərik, amma əməliyyata çatdırmama şərti ilə biz reabilitasiya edirik. Reabilitasiya sonra biz danışaq endoprotez, yarım endoprotez əməliyyatlardan və onun da öz metodikası var. Mən hər bir oynaqdan danışım, sonra metodikaları biz izah eləyəcəm. Çünki xəstə həkim yazanda ki, qrafikdə mən yazıram ki, sizin bu diaqnozda mütləq bu cihazı lazımdır, bunu eləmək lazımdır. Bir də görürüz, xəstə özü seçir ki, olar mən çox vaxtım yoxdur, olar mən bunu eləyim, bunu eləməyim. Yəni bu endoprotez dediyimiz hər hansı bir sınıqlar nəticəsində əməliyyat olub, sonra sizə reabilitasiya gələn pasiyentləri deyirik də. Bəli, bəli. Bilirsiniz necə, endoprotez ola bilə artroz və tam uca yeyiləyəndən sonra eləyir. Amma plastinkalar qoyulanda bəli, deformasiyaları ya avtoqazadan sonra, ya nəsə fəsadlardan sonra, bəli, biz o reabilitasiyası başqa bir metodik olur. Baxın, nə ilə fərqlənir orada? Çünki onların hərəkət məhdudiyyətləri var da əməliyyatdan sonra. Endoprotezli plastinka olanda biz onu fizioterapiya icazə yoxdur eləməyə. Fizioterapi reabilitasiya mən şöbə müdürüyəm və bizim gözəl cihazlarımız var. Həkim ona görə lazımdır ki, həkim mütləq bilməlidir, ona olarmı endoprotezli o cihaz eləmək, yoxsa olmaz. Hətta mənim öz cihazım var, FOHO cihazı, Çin təbabəti, biomasajor. Yarım endoprotezdə mən onu edə bilirəm. Amma tam endoprotezi mən onu edə bilmək, ayaq hissi, o icazə yoxdur. Əks göstərişlər var, nəpəriməyər, stend olanda, həmin ürək stendləri olanda biz o hissəyə əl vurmuruq. Onu həkim mütləq yazmalıdır ki, sabah komfort hissələsin və bizim müalicənin effektini görülsün. Çoxlu neuropatiya, diabetik neuropatiya, polineuropatiya, biz onlar üçün, hətta onların adları üçün fərqli-fərqli müalicələr yazıram. Gəlib çıxaq biz indi but çanaq. But çanaqda da oynaqları dəyişirlər, but çanaqda da armuda bənzər əzəllərdə problem yaranır. O hamısı yuxarıdan gələn bel sütununun işalistən, L4, L5-dən ya L3-dən, hərənin öz bir fəsadları var. Bu fəsadları biz anlayışı versək, orada başqa bir metodika olur. Əlbəttə, orada biz FOHO cihazı, Giger MD cihazı İsveçrədən gətirilir. Neurospinal bizim Davidimiz var. Bunlardan biz istifadə edə bilərik. Əlbəttə. Aydındır. Belə deyək, əzələ ağrılarından danışırıq. Bu, soyuq havada əzələ ağrıları olur. Bax, onu bilmək istərdim. Onların səbəbləri nədir? Bilirsiniz, o əzəli ağrılar öz-özündən yaramır ki, soyuqda. İnsanın adaptasiya olma istəyə də soyuqadır. Amma əgər sinir kökünün kompresiyası varsa, əzələdə o ağrı olacaq. Əgər diabetik neuropatiya, diabetdən əlaqəli bir şey ağrı olacaq. Amma mən çox istəyərdim fibromialgiya haqqında bir az danışım. Çünki fibromialgiya ilə və miofasial sindrom fərqləri bir az fərqlidir və onları açıqlamaq istəyərdim. Fibromialgiya bugün Azərbaycanda kişilərdə 1%-də, 10%-də qadınlardır. Ondan 10 nəfər qadınlar bir dənə kişi olur. Qadınlar fibromialgiya 18-dən testi var. Nədir? Fibromialgiya nədir? Fibromialgiya əzəli ağrıları verir. Mən indi onu miofasial sindromdan ayırmaq istəyirəm. Nəpəriməyir, o sindromda başqa bir xəstəliyin əlaqədərdir. Amma fibromialgiya heç bir xəstəlik yoxdur. Ancaq elə əzəli ağrılar olur və onların xroniki ağrıları olur. 6 ay çəkir ağrıları. Amma fascial sindromda isə, bilirsiniz, orada miofascial sindromda orada ancaq hətta bax, hoppananda test edirlər ki, hoppananda bunlar ağrını bir nöqtəni hiss edir. Amma fibromialgin ağrı isə, ümumi ağrı 6 ay, ağrıyıram, ağrıyıram. O nöqtələri biz yoxlayırıq və o nöqtələr 11-i əgər ağrıyırsa, bu fibromialgin diagnozu qoyulur. Və fibromialgin müalicəsi əzələdə tonusu olmur, sensor hissələr, hissiyyətdə hiss eləmir bilə. Amma miofasial sindromda isə elə bil ki, ağrılar, kəskin ağrılar olur. Kəskin ağrılar olur, amma xroniki deyil. Bizim məqsədimiz neynəməliyik? Biz aradan birinci ağrını götürməliyik. Fibromialgiyada yuxu pozuntusu olur, psixoloji faktorlar olur. Əgər biz effektimizi görürüksə müalicənin, biz onda başa düşürük ki, biz bu xəstəliyi
düz tapmışıq ve bu hastalığa efektini görür. Ama hastalar istiyor ki 5 günə düzelsin, 10 günə düzelsin. Eğer bu 6 ay ağrı kesmirsə, biz onu 5-10 günə ancaq ağrını götürə bilərik. Bəli. Tam müalicəsini isə vaxtı gələndə hastə efektini görəcək. Və mən metodlarını danışmaq istəyirdim ki, əgər biz dinamikanı düzəldiriksə, öncə bizim Giger məşhur Şvitsarski İsveçirən aparatımız var. Biz aparatların, hə, belə firmaların adını çəkməyək, belə... Ancaq dinamika nəyə təsir edir, mən onu demək istəyirdim. Orada 70 dənə diaqnozun proqramı var. Əlbəttə, xəstə birinci uzanıqlı vəziyyətdə eləməlidir. Düzdür, əvvəllər biz, çox zaman əvvəllər işləyəndə, biz aparat olmayanda biz yerdə pasiv hərəkət edirdik. Və əllə gimnastika edirdik. Cürbəcür prosedurlar şöbəmizdə olur. Masaj, şiatsu, nöqtəli masaj çox maraqlıdır. İndi bioenergetik masaj var. Bunlar müalicəvi profilaktik sanator kurort müalicələrdir. Bəli. Və mən bunların effektini hətta çox sevirəm. Niyə? Çox görürəm. Çünki bir var, bir dəfəni kəsirsən, olmur elə. Biz cərrah deyilik. Biz başqa şeylərlə məşğul. Bu profilaktik müalicələr imminə belə hətta uzun müddətli ağrı olanı kəsəndə o heç vaxt qayıtmır. Çünki bizim bir ay kurslarımız var, 20 gün, 30 gün. Bu ərzində insan adaptasiya olunur. Həm də əzələni yükləmək olmaz. Necə idmanda yükləmək olmaz. Yüklədi, orada biofizioloji əzələyə problemlər yaranır. Və biz təzdən onun funksiyalarını bərpa edə bilmərik. Ona görə biz metodları seçirik. Hər bir xəstənin öz metodu var, öz müalicəvi proseduraları var, vaxtı var və yaşların da öz müddətində elə bil ki, onun nə dərəcə biz qaytara bilərik həyata onun istədiyi funksiyaları, onun da fərqini biz öncədən deyirik. Çox yaxşı və bu fibromialgiyada sizin o metodlarla tam belə deyək də, sağalma prosesi gedir. Yəni, göstəricilər necədir nəticələr? Əgər xəstənin hövsələsi var ki, o 6 ay xəstəliyini, 6 ay ağrı ilə acı ilə yaşayırsa, biz onu 3 aya yarı prosedur, yarı onun ağrı hissəsini, vaxtını azalda bilərik. Bir də bax, üz xəstəlikləri var da. Üz xəstəliyi, o siz deyirsiniz, temperatura dəyişəndə, kondisionerdən istidən soyuğa. İstidən soyuğa keçirilir, çox zaman o xəstələrin üz iflici olur. Mən xaricdə yaşayan zamanlar, işlədiyim zamanlar, birisi Ərəb ölkələrin isti ölkələrdir. Orada yoxdur da hava. Onlar neyinirlər? Ancaq belə hava alandırır, ancaq belə istifadə edir. O da o soyuq hamının üzünü fəlç edir. Orada xəstənin üz fəlci çox idi. Qol problemi çox idi. Çünki onlar hərəkət edə bilmirlər istidə. Mütləq istəyirlər ki... O patogeniz necə, bax, necə olur ki, həm qiqətən o istidən soyuğa və ya deyirik ki, bax, soyuğun altında yatdıq, belim qurudu, boynum tərpədə bilmirəm falan. Bax, o necə baş verir? Bax, siz elə bel deyirsiniz, nəpəlmər, qabırğa arası nevritlər var da. Hamı deyir, nəfəs ala bilmirəm, ürəyim tutub, yoxluyuruq, heç nə yoxdur. Ki, problemləri yaşayır. Çünki insan birdən-birə belə havalandırmağı bu dərəcə soyuq eləyə bilməz. Onu da adaptasiyalar. Necə fiziki biz əzəllər adaptasiya eləməliyik? Biz öz orqanizmimiz, biz birdən-birə işlər soyuğa gedə bilmərik. Ona görə bilirsiniz, mən idman zamanları ki, məşğul idim. Bizi həmişə yarışa hazırlaşdıran, neynirlər? O ölkədəki çempionat keçəcək, soyuq ölkədə. Bizi ondan öncə ona oxşar bir mühitdə bir 3 ay hazırlaşdırırdılar. O, mənim beynimdə, həmişə tibdə olan praktikamda çox böyük praktikam var. Çünki biz o soyuğa öyrəşməsək, biz mütləq uduzacaqdıq. Ona görə xəstələrimə də onu başa salmaq istəyirəm ki... İstansını idmanla məşğul oluruz. Mən SSR-i idman ustasıyam, bəli gimnastika üzrəm. Və mən çox şadam ki, o illərimi 10 il Azərbaycan üçündə komandamızın kapitanı olmuşam və o mənə böyük təcrübə verir. Çünki mənə Saudiyədə sual verəndə şöbəmdir. Sən bu hərəkətləri haradan bilirsən? Biz fiziki hərəkətləri imtihan verirdik. Dedim, yadızdan çıxartmayın ki, biz sovet vaxtı idmançı olmuşam da. Yəni, onun 10 il mənim, həm də o travmalar, müalicələr mənim üçün çox rahat idi.
Əla, bir elanımız var, söhbətimizi davam edəcək. Hürmətli tamaşaçılar, Medera Hospitalın göz şöbəsi uzmanı oftalmoloqu, İstanbul Cərrahpaşa Tibb Fakültəsinin məzunu operator doktor Fariz Sadıqov tərəfindən qlaukoma, katarakta, çəp gözlük, akuloplastika, göz dibi xəstəlikləri və bu kimi digər göz xəstəliklərinin müayinə və müalicə əməliyyatları həyata keçirilir. Telefon 050 414 09 14 055 455 0303. Gülnar xanım, bax bu idman dedi, mən bir ağlıma bir sual gəldi. Bax siz həm mütəxəssissiz, həm idmançısınız. Uşaqlarda gimnastikaya bəzən deyirlər ki, aşırı olmağı onların formalarına, skeletin formalaşmağına təsir edir. Bu haqda qısa deyərdiniz. Çox gözəl sualdır. Reabilitasiya mərkəzində, mən 24 il Səhiyyə Nazir Reabilitasiya Mərkəzində işləmişəm. Körpə uşaqları pediatrik institutdan göndərdilər. O zamanlar çox bilirdilər ki, körpəni tez müalicə eləmək olar və baxıram ki, bu uşaq, mən bədii gimnastika üzrə mütəxəssisəm də. Mən görürəm ki, 5 yaşında biz onu qoya bilərik bədii gimnastika. Ən tez növ budur. Hətta qızlar üçün çox gözəldir. Qrasiyalı, estetika, sabah olan deformasiyalar olmur. Onlar o təhsili keçirlər. Yeni yetmədə gözəl bir cəmiyyətimizdə insanlar olur. Mən həmişə onları hazırlaşdırmışam. Bax, belə xəstəlik gəlirdi. Rahit, əyri pəncəlik, yastı pəncəlik, oabraz və valgus virus deformasiyalı. Bunları biz neyin eləməliyik? Uzun müddətli reabilitasiya edirik, 5 yaşına çatdırırıq və sonra onu bədii gimnastika göndəririk. Çünki birdən qəflətən analar aparır, qoy reabilitasiyanın əvəzinə, deyilər ki, aparaq qoy xoreografi məktəbə ya bədii gimnastika seksiyalarına. Onlar başa düşmürlər ki, pediatr baxmasa, mənim kimi reabilitolog baxmasa, uşağı birdən olmaz. Çünki onun belində əyrilik ola bilər, əzələ distaniyası ola bilər. Bu deformasiyalar onu ağrı verər, sinir kökündə problem verər və bir də görürsünüz ki, məşqdə onlar elastikliyə çox yer verirlər də. Onların təlimləri istəyirlər ki, hamı eyni olsun, amma o da olmaz. Olmaz. Bizə əvvəllər, mən o vaxtlardan danışıram, 79-80-ci illərdə mənim addım atdıqlarım vaxtlarda deyirlər ki, 2 il bu öyrədirlər insanları. 2 il elə uşaqlar gəlirdilər ki, hələ bir adaptasiya olsun. Onlar heç bir gücə salmırdılar. İndi isə yox, gücə salmaq istəyirlər. Analar da istəyir. Tez nəticə. Tez nəticə deformansa, sonra reabilitasiyanın qapısını deyirlər ki, mənim qızım məşhur gimnast olub və bunun beli niyə 13 yaşında əyilib? Çox vacib məqama toxunursunuz əslində. Bəli, xayiş edirəm. Bəli, müraciətinizi edə bilərsiniz tamaşaçılara. Bəli, istəyərəm ki, biz necə əvvəllər uşaqları üzgüçülük, mütləq üzməyə lazımdır. Çünki paravertebral əzələlər, abdominal, əl, qol, koordinasiya, balans birinci başdır nədən? Üzgüçülük. Üzgüçülük də suda durub, elə qaçıb tullanandan sonra bir travma oldu. Travmatik o fiziki fəaliyyət insanın olmur. Üzgüçülük hətta gözlər üçün çox vacibdir. Ona görə mütləq olaraq üzgüçülüklə biz göz qüsurlarının, miyopiyanın qarşısını almış oluruq. Bu yay günlərində, imkan daxilində, əgər həyətdə, bağda qalırsınızsa, mütləq üzgüçülükdən uşaqlar istifadə eləsinlər, nəinki planşet qadjetlərinin qarşısında əyləşsinlər. Fibromialgiyalardan bax danışırıq. Revmatoloji problemlər, o fibromialgik ağrılar verə bilərmi? Onlar fərqli bir diagnozlardır, amma oxşuyur. Amma reumatoid poliartritlər, reumatik xəstə birinci analiz götürürük, var, yoxdur, o reumatologa göndəririk. Bir də ki, biliriz, oynaqlarda şişkinlik olur da. Biz orada özü görürük ki, əllərdə falangalarda dəyişiklik olur. Bu, uca fibromialgiya sayılmır. Bu, biz birinci simptomatikanı biz bilirik. Sonra fibromialgiya ancaq həm ki, xəstələrdir ki, ayağımız, hər yerimiz ağrıyır. Amma reumatoid poliartritlə, reumatizmada elə şeylər olmur axı. Oynaqlarsan, əzələ o dəyişiklik. Dərəcə ağrımır. Bizim fərqimiz ondadır ki, bu xəstəliklərin. Biz efirdə onu deməyimiz çaş qalmasınlar. Bəli, çaşqınlıqlara son qoymur. Sonra o xəstə həkimə gələndə biləcək ki, hansı profilə getsin. Getsin reumatoid poliartrit, reumatizma həkiminə, yoxsa reumatolog, yoxsa reabilitasiya, sırf müalicəsi amma. Sizə sırf xəstə özü müraciət edir, yoxsa artıq nevroloqlar göndərirlər? Yox, sırf müraciət edən var. Mən aşkarlayıram, görürəm ki, mən bunu müayinə etməliyəm. Nevropatologsuz mən bunu, çünki çox şeylər var ki, onu antinevropatolog eləməlidir. Diagnostik edirəm, MRT, KT, RNG-ni sonra göndərirəm hazır cavablarla. Özüm görürəm ki, burada mənə kömək lazımdır. Ya da reumatolog mənə kömək eləməlidir. O məhdudiyyətli biz götürə bilə
amma orada proses gedirsə reumatoidinə, mən onu eləyə bilmərəm. Birinci reumatoloq eləməli, sonra mənə göndərməli. Endoprotezləri birinci cərraha göndərirəm ki, uca, mən heç nə eləyəm. O əməliyyatdan sonra proqramımız var, paketimiz. Hı-hı. 15 gün bunu etməlidir ki, rahat dursun, yerisin. Valguz deformasiyaları, cərrahlar gəlir, əməliyyat edir. Əməliyyatdan sonra gips açılır, mütləq mən gipsdən sonra mən eləməliyəm, bizim rehabilitasiya mərkəzi. Çünki istədiyimiz nəticəni ancaq tez ala bilər. Yoxsa elə olur ki, doktora eləyir əməliyyatı, mən qutardım işimi, göndərirlər evə. Günəxan, avtoqəzalar, bax, istəyirəm ki, hər şey haqqında məlumat olsun, vaxtımız azdır. Avtoqəzalar haqqında, yəni o qəzadan sonra hərəkət məhdudiyyəti və ümumiyyətlə hərəkət etməyənlər və burada nəticələr necədir reabilitoloji sizin metodlarından? Çox, bu iş təcrübəmdə çox mən avtoqəzalar görmüşəm və bərpa etmişəm. Eləsini ki, eləmək olar 100% eləmişəm, eləsini eləmək olmaz, nə qədər eləmişəm, o da onlar üçün xoşbaxt çılıqdır. Например, komadan çıxan da var ki, komada olub, sonra çıxıb deformasiyalar olub, ya əməliyyat olunub bel sütununda, boyun nahəsində, ya da hansı bir nahədə bu çanaqda platinlər qoyulub. Platinlər qoyulur və sonra o yataq vəziyyətdə dinamikanı biz artırmalıyıq. Mütləq məni çağırırlar, ya da mən öz mütəxəssislərimi göndərirəm reanimasiyada, sonra palatada. Tam demək olmaz, hər bir xəstəli mən həmişə 6 ay müddət verirəm. Deyirəm ki, tələsməyin. Ola bilər siz 1 həftə, 10 günə durduz, qaçdınız, yeridiniz, ola bilər 15 günə. Amma hamısını tez eləmək lazım. Amma özünüzü çox psixoloji faktora deyin ki, 6 ay mən bunu eləməliyəm. Və xəstələr hansı ki, deformasiyalı bel sütunun, bel beyinci, mərkəzi sinir sistemi, onlar illər boyu bir neçə il müalicə olunurlar. Əvvəl otururlar, sonra ayaq üstə 20 volkrlarla yeriyirlər, sonra biz ona kömək edici breyslər taxırıq və bu ortopedik cihazlar bizə çox kömək edir, çünki xəstə qorxmur psixoloji faktorlarına. Sonra yürümə özü yeriyir, çoxu özünə həyatı sərbəstdir və çoxu da qayıdıb həyata, daha avtomobil sükununə. Çox qorxur psixoloji. Deyirlər ki, biz bir də otura bilmək. Amma 100% düzəlib. Mənim bir xəstəm var, xanım. Ölümdən qutarıb. Deyirəm, daha sən sükan arxasında otur. Amma xoşbaxt da ola bilmir. Yox. O qorxur. Aha, deyirəm ki, mən psixiatr deyiləm, amma mən illər boyu bu xəstə istəyirsiniz, mən sizi öyrədim, təzdən sürün. İstəyərəm ki, bu insanlar o qorxunu addımlamalıdır, o bariyeri keçməlidirlər. Çox təşəkkür edirəm. Qısa bir elanı nəzərinizə çatdırmaq istərdim. Medeira Hospitalın yüksək ixtisaslı mütəxəssisi, uzun illər Ərəb Əmirliyi, Almaniya, İsveçrədə çalışan reabilitoloq doktor Gülnarə Nuruzadə avtoqəza və müxtəlif travmalardan sonra yaranmış onurğa qırıqlarının əməliyyatdan sonraki bərpası, serebral iflic, insult və digər əzələ sinir problemləri olan xəstəliklərin reabilitasiyasını çox uğurla həyata keçirdir. Əlaqə nömrəsi 055-455-0303. Həqiqətən, bax, bu avtoqəzadan sonra və insanları həyata qaytarmaq və bu uzun yoldur da, bu bir həftənin içində olan deyil. Həvsələ, və orada psixoloji durum məsələsi deyirsiniz. Məncə, o çox vacibdir. Ümumiyyətlə, sizin belə müşahidəniz necə olur? Hansı xəstələr daha tez durur, sükana əyləşir, hansılar hələ də yəni ki, qorxu hissi var onlarda? Bax, o çox gözəl sualdır. Mən istəyərəm ki, bu efir zamanı mən hamıya... Buyurun. İnsanların, o həmin xəstələrin ailəsinə demək istəyirəm ki, əgər xəstə bilirsə, ona baxacaqlar. Onun imkanı var, dayısı var, anası var, atası var. Kimsə buna baxacaq, onlar qalxmaq istəmirlər. Onlar deyir, baxan var da, oturaqda da durmuşam. Onlar elə fikirləşirlər. Amma çoxunu biz, bilirsiniz, biraz sərt yaxınlaşıram mən belə şeylə. Mən onlara psixoloji kömək edirəm. Deyirəm, sən sabahlarsa kimə lazım, sən durmalısan, işə qayıtmalısan. İşdə uşaqlarım var, ya yoxdursa evlənməlisən, mənim bir xəstəm var, oturaqdadır. Hələ ki, evlənmir, Rusiyada əməliyyat olunur. Adı oturaqdır? Yox, oturaq vəziyyətdədir. Hə, oturaq vəziyyətdədir. Çox yaxşı insandır və bu oğlana mən başa salıram ki, sən durub yürüyürsən də, özü araba sükanın altında gedir. Amma bilirsiniz, o deyir, mən rahatam, mən bacarıram axı, deyir, maşın sürməyə də, avtomobil sürürəm də, nə olar ki, gələ mən tam durum. Biliriz o şəraiti ki, insana yaradırlar. O artıq daxili durum da məncə. Bəli, ona görə psixologumuz işləyir, psikiatrımız var,
nöropatolog həmişə yanlarımdadır, mənim xəstələrim yanındadır. Və uzun müddət gələndə biri-birinə baxanda deyir ki, mən də istəyərim yeriməyə. Amma çoxu durub ayağa, 90% psixoloji faktor yoxdur belə. Onlar istəyirlər, nail olurlar və deyir, xoşbaxtçılığı hiss eləyirlər ki, məni başa düşürlər ki, vaxt gəlib çatır, deyirlər ki, həm siz doktor düz deyirdiniz. Əvvəl biz onu başa düşmədik. Depresiya, bu fibromialgiya, depresiya, yuxusuz, hamı fikirləşir. Deyirəm, fikirləşmək oldu da keçdi. Bizim bir rehabilitasiya olmaq. Qürən xanım, həqiqətən sizin peşəniz çox çətindir, işiniz çətindir və insanlara bax, bu gəzməyəni gəzdirmək, ağrılardan azad etmək, o da çox gözəl bir hisslər bəxş edirsiniz. Buna görə sizə təşəkkür edirəm və təşəkkür edirəm ki, studiyamıza gəldiniz. Hörmətli tamaşaçılar, qonağımız Madeira Hospitalının rehabilitoloqu Dr. Gülnarə Nuruzadə idi. Bizimlə olduğunuz üçün mən sizə təşəkkür edirəm. Qiyinmə görə Mango mağazalar şəbəkəsinə təşəkkür edirəm və sabah sizinlə mütləq görüşəcəyik. Özünüzdən müğayət olun, yaxınlarınızdan müğayət olun və karantin qaydalarına əməl edin. Sağ olun, görüşənə dək.